Türkiyəli model Burcu Əsmərsoy Instagramın hikaye bölməsində etdiyi reklamlardan aldığı məbləği artırıb. Unikal Türkiyə mətbuatına istinadən xəbər verir ki, daha öncə 80 min lirə qazanan model indi 15 saniyə üçün 100 min lirə, təxminən 12.620 manat məvacib alacaq. Onu da qeyd edək ki, Əsmərsoy uzun illərdir ən çox vergi verənlər siyahısında yer almaqdadır.